Təhsil haqqının yüksəkliyi bəzən gənclərin yoluna sədd çəkir, amma Dost mərkəzi onları yaradıcılıqla irəli aparır. Burada gənclər və sənətkarlar qədim sənətləri yaşadır, əl işlərini həm gələcək üfüqlərini açmaq, həm də yaratdıqları yolla özlərini ifadə etmək üçün istifadə edirlər. Əsərlər artıq dostart.az portalında satışa çıxarılıb. Kimi oymaçılıq, kimi dulusçuluq, kimi də xalçaçılıqla məşğuldur. Bura Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzidir. Daşqın Abbasov qədim oyma sənətini yaşadanlardandır. İl ərzində ondan yuxarı əl işlərim, əsərlərim var burada. Əlbəttə ki, oyma sənəti çox gözəl bir sənətdir. Həm tarixi, həm qədimə bağlanan bir sənətdir. Keçmişdən dədə-babalarımızdan bizə gələn bir sənətdir. Bizim əl işlərimizin portalda yerləşdirilməsi, satışa buraxılması, bu bizim üçün gələcəkdə böyük bir uğur, bir nailiyyət olacaq ki, biz bu işlərin üzərində daha da işləyib, yeni əl işləri orada təqdim edib, bu sahəni genişləndirmək kimi bir fürsətimiz olacaq. Gildən müxtəlif fiqurlar düzəldən 16 yaşlı Yunis də bu məşğuliyyətini sənətə çevirməyə maraq göstərir. Onun ən böyük arzusu gələcəkdə daha fərqli və maraqlı gil qablar hazırlayaraq öz əl işlərini tanıtmaqdır. Gilini əzirəm, yumşaldıram, su ilə yumuşaldıram və maçalka ilə onu qarışdırıram, çünki o yumuşaq olsun, çünki o tez bərkişir. Mən bu ideyanı düşünürəm, belə fantaziya kimi olsun bu yeni qab. Tip əyri olsun ya da kvadratlı olsun. Artıq mərkəzin benefisiarlarının hazırladıqları məhsullar dostart.az portalı vasitəsilə satışa çıxarılıb. Bu platformada 250-yə yaxın əl işi yerləşdirilib. Saytda məlumatlar Azərbaycan, Rus və İngilis dillərində təqdim olunur. Bu həmçinin bizim benefisiarlarımız üçün onların həm sosial, həm maddi rifahını yaxşılaşdırmaq üçün belə bir satış portalı yaradılıb. Bu pilot layihəsidir hələlik. Bir il ərzində pilot layihəsi kimi həyata keçiriləcək. Qiymətləndirmə prosesi, yəni bir neçə mərhələdən keçir və müəyyənləşir ki, bu əl işi, yəni qiymət qoyulur və onun bölgüsü olacaq. Bölgüsü indi biz deyirik ki, bu prosesə start verilir və bu son müzakirələr aparılacaq və əlbəttə ki, əksəriyyəti benefisiarların öz hesabına ödəniləcək. Əlilliyi olan şəxslərin əl işlərinin həmin portal üzərindən satışı zamanı xüsusi vergi güzəştləri də tətbiq ediləcək. Onların gəlirlərindən məcburi dövlət sosial sığorta haqqı tutulmayacaq. Yalnız ödəmə mənbəyindən 2% dərəcəsi ilə vergi nəzərdə tutulur. Gələcəkdə bu platformanın əhatə dairəsinin genişləndirilməsi və ölkə üzrə digər həssas qruplardan olan şəxslərin də bura cəlb edilməsi planlaşdırılır. Ləman Abbaslı, Fariz Quliyev, İTV Xəbər.